Oktyabrın 23-də Azərbaycan Xarici İşlər Naziri ilə İran Xarici İşlər Naziri arasında telefon danışı olub. Tərəflər münasibətlərdə son həftə ərzində baş vermiş inkişafı müsbət dəyərləndirib. Sizcə iki ölkə arasındakı gərginliyin aradan qaldırılması üçün bəs edəcək addımlar atılıbmı? Nəzərə alsaq ki, son bir ay ərzində bu gərginlik artan xəttdən gedirdi. İndiki halda son həftə ərzində həm Azərbaycanın, həm İranın atdığı addımlar elan edilmiş mövqeylər göstərir ki, bu gərginliyin aradan qaldırılması üçün kifayətdir. Mən bundan sonra ümid etmək olar ki, hər iki tərəf gələcək əməkdaşlığın xeyrini dərk edərək daha bu istiqamətdə səylərini davam etdirəcəklər. Nazirlər həmçinin bütün fikir müxtəliflərinin diyaloq vasitəsilə həll edilməsinin vacibliyini qeyd edib. İran ilə Azərbaycan arasında fikir müxtəlifliklərini necə izah edərdiniz? Bu fikir ayrılıqlarının həlli üçün daha hansı addımlar atılmalıdır? İran kimi İslam Respublikası və dünyəvi Azərbaycan Respublikası arasında fikir müxtəlifliyi tamamilə anlaşılan və təbii qavranılmalıdır. Mən düşünürəm ki, tərəflər bu fikir müxtəlifliyini yalnız və yalnız dialoq yolu ilə, anlaşma yolu ilə aradan qaldırmalıdır və bu zaman hər iki tərəf bir-birinin mövqeyinə hörmətlə yanaşmalıdır. Bunu qəbul etməlidir ki, İranın mövqeyi, fikirləri təbii ki, fərqli olacaq və Azərbaycanın da mövqeyi İran üçün fərqli olacaq. Və bunları yalnız dinç danışıq yolu həll etmək lazımdır. Əks halda, buyurun, bizim qonşuluğumuzda bu yaxında baş vermiş, bir il bundan əvvəl baş vermiş müharibə hər iki dövlət üçün nə qədər böyük itkilər gətirdiyini göstərir. Əyanı şəkildə sübut edir və bundan var gücümüzdə biz qaçmalıyıq. Yalnız söhbət, danışıq, anlaşma və razılaşma. İki ölkə arasında əsas fikir müxtəliflikləri nədir? Yəni, problemli məsələ nədir? Problemli məsələ odur ki, Azərbaycan SSR dağılandan sonra, Azərbaycan Respublikası müstəqilləşəndən sonra açıq etiraf edək ki, İran cəmiyyəti üçün, İran mütəfəkkirləri, İranın siyasi dairələri üçün bir xəyal qırıqlığı, arzu qırıqlığı yarandı. O da nədən irəli gəlirdi? Onlar Azərbaycana adətən İran dövlətinin Rusiya tərəfindən zorla qoparılmış şimal hissəsi kimi baxırdılar. Və ümid edirlər ki, nə baxsa bir möcüzə baş verəcək və bu onlardan alınmış şimal hissə onlara qayıracaq. Görəndə ki, xeyr, bu şimal hissədə müstəqil, beynəlxalq əlaqələr sistemi qurmuş, müstəqil inkişaf eləyən, öz məqsədləri, öz düşüncəsi, öz mədəniyyəti olan bir hansısa insan toplumu yaranıb, bu onlarda əlbəttə ki, həmin xəyal qırıqlığı yaratdı. O bir tərəfdən, böyük, güclü, 80 milyonluq İran, 10 milyonluq Azərbaycana bir kiçik tərəf müqabil kimi baxırdı və görəndi ki, xeyr, bu Azərbaycan əsla itaət edən, sözə baxan, İranın çəkdiyi cığırla sözsüz gedən dövlət deyil, özünün fərqli təsəvvürləri var. Bu, onları bir qədər əsəbləşirdi. O bir tərəfdən də Azərbaycan çox gözləyirdi ki, İran Azərbaycana heç bir təsir etməyir, o cümlədən dini baxımdan təsir etməyir, amma sonra anladı ki, bu qeyri-mümkündür. Böyük Şiə dövləti İran, Azərbaycan yaşayan Şiə əhalisi üçün müəyyən mənada bir mənəvi dini mayak rolunu oynayır. Bunu da gələk bizim Azərbaycan hökuməti anlasın, dərk eləsin və burada müəyyən bir hüdudları müəyyənləşirsin ki, bu hüduddan o tərəfə təhlükəlidir. O hüduda qədərsə inancı insanların bu hüququdur ki, İrana rəğbətlə baxsınlar. Sizcə Azərbaycan Amerikanın və Avropa İttifaqının sanksiyaları altında olan İranla, yəni qonşusu İranla münasibətləri necə tənzimləməlidir, necə qurmalıdır? Bu asıldır Azərbaycan hakimiyyətinin dünya haqqındakı təsəvvürünün. Əgər Azərbaycan hökuməti düşünürsə ki, Amerika və Avropa İttifaqı istənilən dövlətə qarşı sanksiyanı həyata keçirsə və bu Quran ayəti ki, müqəddəsdir, onda əlbəttə ki, o da qoşulmalıdır İrana qarşı. Amma əgər düşünsə ki, bu hətta Quran ayəsi deyil və Amerika və Avropa Birliyi öz iqtisadi və siyasi maralları naminə bir çox hallarda ədalətsiz mövqe tutur. Məsələn, bizim Qarabağ münaqişəsində Avropanın, Amerikanın mövqeyi bizim əhalinin, əksəriyyətinin gözündə çox ədalətsiz bir mövqe idi, qərəzli mövqe idi. Və eyni də bu cür də onlar İrana qarşı qərəzli ola bilərlər. İranı, müsəlman dünyasını özlərinə tabi etmək istəyərlər. Və onlara qarşı sanksiya qoyarlar ki, onların iradəsini sındırsınlar.
Və əgər biz bunu qəbul ediriksə, bəli, biz onlara qoşulmalıyıq, zalimlərə qoşulmalıyıq. Yox, əgər bunu qəbul eləmirsək, biz gərək onda məzlumlara qarşı, yəni hüquqları tapdanan İrana qaçılmalıyıq. Və bu zaman imkan daxilində həmin sanksiyalardan yayınmalıyıq. Həmin sanksiyalarda biz iştirak etməməliyik. Bu mənim bir fikrimdir. Ərəbşünas kimi, demək ki, müsəlman dünyasını az çox tanıyan insan kimi və hüquqları bir çox hallarda tanımayan Azərbaycan vətəndaşlığını mən bu barədə, bu cür mövqədə dururum. İki ölkə arasında siyasi, iqtisadi, mədəni əlaqələrin perspektivlərini necə qiymətləndirirsiniz? Hədsiz geniş üfüqlər var bu əlaqələrin inkişafı üçün, dərinləşməsi üçün və genişlənməsi üçün. Bunun üçün bizim tarixi, mədəni, insani zəmin var, həm də iqtisadi zəmin var. Güclü, böyük bir zəmin var ki, biz Azərbaycan və İran münasibətlərimizi yaxşılaşdıraq, inkişaf etdirək və hər iki xalqın xeyrini görək, bu xeyri həyata keçirək.